Hamımıza məlumdur ki, hərəkətdə olan hər bir cismin öz səsi var. Bəs heç fikirləşmisiniz, qalaktikamızda öz oxu ətrafında fırlanan planetlərin bəs necə? Planetlərin də hər birinin hərəkətdə olduqları üçün öz əsrarəngiz səsləri var. Bugünkü videomuzda planetlərdə qeydə alınan əsrarəngiz səslər haqqında olacaq. Gəlin ilk öncə insan qulağı ilə eşidilməyən səslərin elm adamlarının necə qeyd etdiklərinə nəzər salaq. İnsan qulağı radio dalğalarını eşidə biləcək xüsusiyyətə malik deyil. Buna görə də elm adamları xüsusi bir peyk vasitəsilə radio dalğalarını qeyd edirlər. Bu səslər yenə də insan qulağının eşidə bilməsi üçün zəif olduğuna görə xüsusi cihazlar vasitəsilə gücləndirilir və ortaya belə bir nəticə çıxır. Küçük bir xatırlatma. Bu videodakı səs effektlərini daha yaxşı eşidə bilmək üçün qulaqçıqlardan istifadə etməyinizi tövsiyə edirəm. Qulaqçıqlarınız hazırsa, videomuza keçid alaq. İlk öncə üzərində 8 milyarda yaxın insanın, milyonlarca heyvanın və bitkilərin yaşadığı dünyamızla başlayaq. Bizim dünyada yaşadığımıza baxmayaraq, bu səsi eşitmək qabiliyyətinə malik deyilik. Günəş sistemində yer kürəsi ilə birgə hərəkətdə olan planetlərdən biri də Mars planetidir. Qədim Yunanlılar isə Marsı əvvəllər kainatın mərkəzi hesab edirdilər. Lakin araşdırmalar bunun düzgün olmadığını sübut etdi. Marsa qırmızı planet də deyirlər. Mars planetinin qırmızı rəngdə olmasına səbəb dəmir oksidin miqdarının toz şəklində planetdə çox olmasıdır. Buna görə də Mars planeti kənardan paslanmış poladı xatırladır. Merkuri Günəşə ən yaxın olan planetdir. Belə ki, Günəşlə onun arasındakı məsafə 58 milyon kilometrdir. Merkuri daxili planetlər qrupuna aid olub, öz oxu ətrafında çox yavaş, Günəş ətrafında isə sürətlə hərəkət edir. Merkurinin Günəş ətrafında tam dövrə vurması 88 günə, bir Merkuri günü yerdə keçən 116 günə bərabərdir. Galaktikamızdakı bütün planetlərin enerji mənbəyi olan günəşində öz əsrarəngiz səsi var. Neptun galaktikamızın ən soyuq planetidir. Neptunu adi gözlə görmək mümkün deyil. Neptun Günəş sistemində varlığı riyazi hesablamalarla qabaqcadan xəbər verilərək, empirik müşahidələrlə tapılan ilk planetdir. Ay kosmik sahədə dünyaya ən yaxın peykdir. Lakin buna baxmayaraq, bizim peykimiz özündə bir çox sirlər gizlədir. Jüpiterin inanılmaz dərəcədə güclü bir radioaktiv mənbəyi məkanı olduğunu bilirdinizmi? Buna görə də Jüpiteri araşdıran peyklər ona çox da yaxınlaşa bilmirlər. Hesab edilir ki, bu radioaktivin səbəbi planetin daxilindəki metal hidrogendir. Bəlkə elə buna görə də Jüpiterin belə qəribə səsi var. Venera bizim ən yaxın qonşumuzdur. Quruluşuna görə yerə oxşayan Venera, öz oxu ətrafında başqa planetlərdən fərqli olaraq əksinə fırlanır. Onun atmosferi istini özündə saxlayır.
Buna göre de o, Güneş sisteminde en isti planettir. Venera'da minimum temperatur 462 derecedir. Orada hatta kurguşun belə eriyir. Saturn Güneş sisteminin 6-cı, büyüklüğünə görə isə Jüpiterdən sonra 2-ci planetdir. Jüpiter kimi o da qazlardan ibarətdir. Saturnun diametri yer kürəsinin diametrindən 10 dəfə böyük, təxminən 120 min kilometrdir. Ölçüsünün böyüklüyünə baxmayaraq, bu planetdə günün uzunluğu cəmi 10 saat 14 dəqiqədir. Saturnun halqalı planet olduğu hamımıza məlumdur. Halqalar xırda buz və daş hissəciklərindən ibarətdir. Hissəciklər həm xırda toz dənəcikləri, həm də iri qaya parçaları şəklində olur. Bu halqalarda öz əsrarəngi səslərini yaradır. Xarici planetlər qrupuna daxil olan Uran, Günəş sistemi planetləri sırasında 7-ci yeri tutur. Planetin adı Səma Allahı Uranusun adından götürülüb. Uran planeti yerdən 15 dəfə böyükdür. Uran Venera planeti kimi öz oxu ətrafında əks istiqamətdə fırlanır. Planetin öz oxu ətrafında dönmə müddəti 17 saat 14 dəqiqədir. Günəş ətrafında isə 84 ilə dönür. Bu planet de halqalara malikdir. Bu halqalar çox tünddür və Saturn'daki kimi gözəl görünmür. Əlbəttə ki, bu halqalarında öz əsrarəngi səsləri var. Elm adamları Uranın peyki olan Mirandanın da səslərini qeyd etməyə nail olublar. Pluton Güneş sistemindeki 9-cu planetdir. Güneş sistemindeki en küçük planet olduğu için ve xarici merkezli bir orbite sahip olduğu için bir planet olup olmadığı mövzusunda müzakirələr çıkmıştır. Ancak sonda Pluton planet olarak təsnif edilmiştir. Güneş etrafında Plutonun tam dövr etmesi için 248 il vaxt lazımdır. Günümüzdə də aktuallığını qoruyub saxlayan qara dəlik insanlarda maraq yaratmaqdadır. Bu qara dəliklərində özünə xas olan əsrarəngiz səsləri var. İndi isə kosmos boşluğunda qeydə alınan səslərə qulaq asaq. Bununla da bugünkü videomuzun da sonuna geldik. Gelen videolarda görüşene dek.